Dikkat, dikkat, dikkat. Brian çok efirdədir. İndi isə əsl mənalı yanıtmacalar. Mən istəyərdim bura böyük hörmətlə dəvət edeyim. Təranə mənalı, vəfalı, laf elə o da mənalı. Yəni, bunların mənalı və əhəmiyyətli olmaqlarını bildirmək istəyirəm sizə. Burada da biz çox bir möhtəbər jurilər seçəcəyik. Həm adına layiq, xüsusilə onu bura dəvət eləmişik. 1 milyon 200 min müğənni arasında onun adı və soy adı o qədər gözəl seçilib ki, mən istəyirəm bu insanı juri bura dəvət edeyim. Əbdülxalid, fikir verirsiniz adına. Əbdülxalid, hələlik əyləşirsiniz. Və yenə gözəl bir ad, Bəturə xanım Hüseynova. İkinci juri də Bəturə xanımdır. Gəlin yanıma, Təranə xanım və vəfalı qardaşım, gəlin yanıma yavaş-yavaş. Əla, yaxşı, tərbiyəli. Gəlin yanıma. Mən istəyirəm mənalı yanıtmacalar eşidək. Bu iki şəxsin arasında o yanıtmacaların yarışıdır. Diqqətlə baxın, gözünüzü açın, bizə diqqətlə baxın. Getdik. Görəsən, sabır saxlasa bir dəmə saxlasaq zamanı, sabır saxlamasaq da mı gəlir zamanı, sabır saxlamasaq da gəlirsə zamanı. Bir şey başa düşdün? Başa düşdünsə mənim atama nə elə? Bu tarlaya bişini kekirəm əkirəkmişlər. Bu tarlaya da bişini kekirəm əkirəkmişlər. Bu tarlaya əkilən bişini kekirəm əkirək bozala bozbaşdı pis borsuq dadamış. Bu tarlaya da əkilən bişini kekirəm əkirək bozala bozbaşdı pis borsuq dadamış. Bu tarlaya əkilən bişini kekirəm əkirək dadana bozala bozbaşdı pis borsuq. O biri tarlaya əkilən bişini kekirəm əkirək dadana bozala bozbaşdı pis borsuq. Söyləmiş ki, sənə zamandan bu tarlaya əkilən bişini kekirəm əkirək dadana bozala bozbaşdı pis borsuqsun. O da ona cavabın, sənə zamandan bu tarlaya əkilən bişini kekirəm əkirək dadana bozala bozbaşdı pis borsuqsun. Mən də o zamandan bu tarlaya əkilən bişini kekirəm əkirək dadana bozala bozbaşdı pis borsuqum demiş. Bu tarlaya bir şeyinke girmek gerekmiş, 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 sen ne zamandan beri bu tarlaya bir şeyinke girmek gerekmiş, tadana bozala bolaşıp sorsan, o da ona cevap ver. Sen ne zamandan beri o tarlaya bir şeyinke girmek gerekmiş, tadana bozala bolaşıp sorsan, ben de o zamandan beri bu tarlaya bir şeyinke girmek gerekmiş, tadana bozala bolaşıp sorsam demiş. Bir cümle gitti. Bir cümle gitti. Yo. Ha. Juriler var burada, juriler var darıxmayın. Siz işinizi görün, işinizi görün. Şah ben Şubbul xatını göndərdim, mən Şubbul xanımın şarpşupunu götürməyə getdim. Gördüm Şubbul xanımın şarpşupunu, şapdan şubbuladır. Şapa dedim şarpşupu verir, şubdan istəyir. Şubba dedim şarpşupu verir, şapdan istəyir. Şapa axtardım şarpşupu tapmadım, şubba axtardım şarpşupu tapmadım. Gördüm Şubbul xanımın şarpşupu, nə şapda, nə şubda, qaldım şarpşupda. Pısırıq pırlar pırnalıqlara pırnalar cəmpılı pırtısın, pısırıq pıraqlara pıtır pıtır pırlattı. Göydən bir damla düşüşü, mənim alma şıbanımın alnına düşüşü, mənim alma şıbanımın alnına. What? Duxum var, ver cavabını. Kişilik kuşlu başının kilisi ve kilimsi karışı kuş bazı kubatı kuş adasına kukuma kuşu getirip getirin iki kuzu əskən kişiden kuzu kişi vermiş. Dəqiq olsun. Kukuşka kukuşun kapil kapışon, adil kukuşun kapışon kapışon azmışon. Atı mini tigov tigov atı mini balga bak boz balga bak boz balga bak balga bak ay gal görür kur gol yalı bıçakla yalı gal görür kur gol ay gal görür kur gol kara gal görür kur gol görür ama bu gal görür kur gol görür kur kur gol ilmiş. А то под капет по полиции, при по полиции, а то под капет. Надо варить трава на траве, трава на траве, на траве, трава на траве, трава. Yaxşı. Siz bizim Azərbaycanlaşdırıqlarımızdan mısınız, yoxsa Azərbaycanlaşdırmaqlarımızdansınız mı? Qoğlamaşsa da qoğlamaşacağım, qoğlamaşmasa da qoğlamaşacağım. Onların əmam eləməlim, əmam eləməməlim. Ay axır çərşənbə axşam gəlim, sən səhər çərşənbələşəcək, çərşənbələşsən də çərşənbələşəcəyim, çərşənbələşməsən də çərşənbələşəcəyim. Bayram günü gələcək, sizə bayramışam, hava bayramısa da bayramışacaq, bayramlaşmasa da bayramışacaq. Aşbaz abası şaşmış, şaşmış, zada şaşmış, ay axsa qaçmasa şaşmış, aşbazlar aş birisən də gələş bir ay axsa qaçmasa şaşmış. Qızım qızıqlandı, maqızıqlandıracaq, da qızılmadı, o da qızılmadı, maqızılmadı, sən də qızılmadıracaq, qızılmadı, sən də qızılmadıracaq. Hakkı hakkı yetmiş, hakkı hakkını hakkı istemiş, hakkı hakkını hakkını vermez, hakkı hakkını hakkına gelmiş. Bu başkanı çıkara bilmir de, bu başkanı çıkara bilmir. Altı takı takala takı tıkasıya takı tıkala tamam geldi. Eriyor takı tıkasıya takı tıkala takı tıkala masa takı tıkala takı tıkasıya takı tıkala tamam geldi. Ben Faiqa bir kelime deseydim, o benim başa düşerdi. Deyim. De. Faiqa. Mən istəyirəm müsiflərə bir yer ayıraq, Əbdülxalid. İki tabadalım. Sonra sən danışarsın. Diqqət, bir anlığa müsifləri eşidək. Bir dəqiqə diqqətli olaq. Mən elə bilirəm ki, Pram şoka gəlmişik bura. Sanırım heyvanlar aləmi, ona bax. Bir dəqiqə, müsiflərin fikrini öyrənək, görək kim qalib gəldi arasında? Onların dillərini ancaq özləri başa düşür.
Allah'ın dozu, ha çalışdı. Bir dənə orada şap elə bilir məsələsi var idi ha. Evləri köndərən yarmar səsi. Ha? Ha, müəllim maşallah çox tezsiz deyir, amma belə baxanda ikisini ancaq bir-birinə başa düşür. Ona heç də başa düşən mi? Fətura xan, buyurun, fikrinizi öyrənin. Mən qatılıram Əbdülxalidə. Şap elə bir şubdanı başa düşə bildik. Digərlərini doğrudan da başa düşmədik. Amma mənimlə gəlir ki, ikisi də möhtəşəmdir. O tezliliyi ikisi də öz arasında o qədər dəqiq bir şəkildə elirlər ki, nə qədər də biz başa düşməsək, yenə də... Yəni, ən çox bizi şoka hansı saldı mənalı olmaq? İkisi də, amma daha çox mənə görə... Vəfalı. Vəfalı, bəli. Xanım daha obrazdan deyir. Xanımın dediyi daha çox anlaşılır, bəli. Əslində anlaşılmalı. Mən istəyəsəniz hansı skorosuna deyirəm, istəyəsəniz o skorosuna da deyə bilərəm. Helə bir deyin görək də. Yox, siz elə skors deyin ki, biz başa düşək. Saatda 20 ilə deyim, istəyirsən saatda 160 ilə deyim. Yox, o bizə lazım deyil, axı onu biz başa düşmədikdən sonra onu neyirik ki biz? Ona görə də mən 205 yanıtmacanı 11 dəqiqə tamamlayıram. 205 yanıtmacanı. Çox şadam sizinlə tanış olmağa, Vəfalı bəy. Mən doğrudan da özüm üçün kəşf elədim bu şəxsi, çünki yanıtmacılar üzrə peşəkardır. Mən sadəcə aktrisayam və bildiyim yanıtmacıları dedim. Mən deyərdim ki... Mən salam. Mən sizə bəlkə birini xalastoy dedisin, sonra artsın dördə Samara Korofası peşə. Birinci skorasdan başlayayım, qalxım, atlama sürətlə benim birinci. Təp keçi, təp keçidi, təpəki keçib təpərə keçər. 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 Zamanın samanlığına saman gəlincə, zamanın zamansızlıqdan zamanın samanı çıxdı mı? Zamanın samanlığına saman gəlincə, zamanın samansızlıqdan canı çıxdı mı? Zamanın samanlığına saman gəlincə, zamansız samansızlıqdan canı çıxdı mı? Zamanın samanlığına saman gəlincə, zamansız zamanın samansızlıqdan canı çıxdı mı? Ay göyələ qarğa qarış, mənimlə qarış olsan da səninlə qardaş olacağım, olmasan da səninlə ay göyələ qarğa qarış olacağım. Ay göyələ qarğa qarış, mənimlə qarış olsan da səninlə qarış olacağım, olmasan da səninlə ay göyələ qarğa qarış olacağım. Ay göyələ qarğa qarış, mənimlə qarış olsan da səninlə qarış olacağım, olmasan da səninlə ay göyələ qarğa qarış olacağım. Əla, ən azından bildik ki, indi siz hansı sözü söylüyorsunuz? Satalzada topal çoban çatal yapıb satal satar. Ne üçün satalzada topal çoban çatal yapıb satal satar? Karı üçün satalzada topal çoban çatal yapıb satal satar. Satalzada topal çoban çatal yapıb satal satar. Ne üçün satalzada topal çoban çatal yapıb satal satar? Karı üçün satalzada topal çoban çatal yapıb satal satar. Maşallah, maşallah. Çok sağ ol, Vəfalı. Alqışlayaq. Dostlarımıza alqışlayaq. Teşekkür ederim, Vəfalı. Minnettarım. Bətura xanım. Deyirəm, maşallah, bir müsif kimi siz maşallah əyləşdiniz, yəni fikirlərinizi söylədiniz. Mən istəyirəm, bura gəlib bizi bir şoxdan çıxarda sizi, gözəl mahnunuzla, incə səsinizlə, nazik belinizlə. Gəlin, gəlin, gəlin yanıma, bəli. Bizi şoxdan çıxardın. Yukudan duran kızın gözleri benim şeldi.
əziyəm bu tadı, dərmə gül bu tadı, əziyəm bu tadı, dərmə gül bu tadı, səni sevməyən qıza gül yollama xata. Sağ olun Bətürə xanım. Elə getmə Əbdülxali, getmə. Bu mikrofonu verirəm sənə. Deyirəm Bətürə xanımın bu gözəl mahnısından sonra Əbdülxali. Sən də bir canıvazlar dəyməsin. Sən də bir bizi qəşəng şokdan çıxart bizi. O barxıtlı səs. Gözüm şoka düşdü. Canıvazlar getdi. Dəyməsin də. Hə, dəyməsin. Bir barxıtlı səsindən bizi Amma şokdan çıxar. Heç kim canıvazlar dəyməsin, dursun oynasın. Bəli, bəli, bəli. Getdi zəhmət olmasın. Gəlin. Bilmedim kimin yanıdır, ben bilemem.
Diqqətli olaq. İndi əsl bir şok yaşayacaq. Ağa Mirzə demiş ki, şoka. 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 Şoka salacağım sizi, bəli. Mən bura Vüqarı dəvət edirəm. Vüqar hamımızı şoka salacaq. Və iki burada çox dəyərli bir xanımlarımız var, aktrisalarımız var. Azərbaycan Dövlət Musiqili Teatrını aparıcı aktrisası Gülnara xanım Əzizova və Kübra xanım, o da bizim aktrisamız. İti gözlü, iti sözlü, iti qulaqlı, iti burunlu, iti əlli və s. s. ilahır. Gəlin yanıma zəhmət olmasa, Kübra xanım, Gülnara xanım, gəlin yanıma. Bir daha xoş gördük, çıxı bura zəhmət olmasa. Demək, siz Vüqarın qolunu, qanadını elə bağlamalısınız ki, bu çapalasın da bir sözlə. Heç yerə çıxıb gedə bilməsin, aça bilməsinlər bunu. Siz məqsəd budur ki, bunu bağlamalısınız. Mən də burada sizə dəstəyəm. Yaxşı, balamsan, gəl yanıma. Hanı sənin əlbisələrin? Aha, tanış olun əvvəlcə. Buna matxosing deyirlər hind dilində. Bağlayın onu yavaş. Qabağa gəl biraz. Keç qabağa, qorxma. Burada nə baş verir mənim? Sadəcə şokdayam, həqiqətən. İnanın, mənim əlim də doğrudan əsir. Qorxdum, birdən-birə bir saniyənin içində əlim üstünü örtbəklə əli çıxdı oradan. Aha, Vüqar, mən bilirəm, sən çox şeylərə qadirsən, amma daha nə bacarırsan? Mənə könüllü olaraq, ya özüm seçim. Özün seç. Buyur, Faik. Ölümə də hazıram. Ölümə də hazıram, hökmdar. Sən Faiqi niyə çağırdın? Olar ki, deməyim, görsədim. Görkəzəsən. Doğruyursan. Görsədim də, nömrəni görsədim, deməyim heç nə. Göstər də. Olar. Bunu nöşüyü düzdürmüşsün ki, o qapqaradır. Hadi xaricdə gələ. Ömür boyu xaric olur. Çox sağ ol, mənim qardaşım. Faiq, sağ ol, əzizim, minnətdarım. Amma Faiq, bir şey var ha.
Əyləş, zəhmət olmasa. Sadəcə Mike'ı o çıxartdılar. Mike, sən Nujenni. Ha, 5 manatı da qiyməti al, giy də. Yo, yo, sən giyməmsən, mən tanıyıram sən. Uşaqlıqda belə gezib həmiş. Və salam. Gülnara xan, bizi neyinə şoka salacaqsınız? Bir dənə maraqlı bir hadisə danışacağım. Buyur canım. Çinəmi. Bu yaxınlarda baş verib bu. Aha. Deməli, havalar çox yaxşı isti idi bu yaxınlarda. Bizim də xaricdən qonağımız gəlmişdi. Biz də bunu apardıq dəniz qırağına balıq yeməyə. Saat 3-dən oturmuşuq, saat 9-da qalıb bir 15 dəqiqə. Dedim, bir dəqiqə maşının içindən mən su götürüm, gəlim. Getdim, gördüm ki, maşının qapısı açıqdır. Dedim, aa, mən nəyəcə bağlamamışam qapısını. Ayağımda da rahat ayaqqabım vardı. Onu dəyişdim, qoydum ayaqqabımı maşının içində, çıxdım, gəldim. Saat 10-da biz hamımız evə qayıdırıq. Deməli, yığışdıq maşının içinə, 3 maşın idiq. Yığışdıq maşının içinə, gəldik. Mən də sürdüm, getdim maşınım. Səhər tezdən qonaqları aeroporta aparmaq lazım idi. Təsəvvürlün, qonaqları səhər durmuşam, ədəb ərkanla aeroporta aparmışam, yola salmışam, qayıtmışam, işimin yanında saxlamışam maşını. Romanın yanında parkovkada. Təzdən minmişəm maşına, evə qayıdanda məni qayı saxladı. Dövlət yol polislərisində? Bəli. Sizi polisçilər saxladı? Polis işçiləri məni saxladı, pəncərəni açdım. Polis bizi tanıyırdı. Saxladı, dedi, Gülnarə xanım, salam. Dedim, salam. Sənədlərinizi zəhmət olmasa təqdim edin. Mən də açmışam barda çoxu, görəm sənədim yoxdur orada. Görəm kişi acikolonu içində, nə bilim, bir-iki dənə dəsmal vardı içində. Özüm çaşdım qaldım, dedim, başa düşmədim, mənim barda çökümdə bunlar nə gəzirdi. Dedim, bir dəqiqə dayanın, nəsə, dedi Gülnarə xanım, siz başqa adamın maşının sürürsünüz. Dedim, necə yəni başqa adamın maşını? Xeyr, bu maşın mənim maşınımda. Deyir ki, yox, zəhmət olmasa bir dəqiqə düşün maşından. Düşdüm, deyirəm, ay balam, bu mənim maşınımdır, 0-20. Birdən belə baxanda seriyada bir hərif səhv idi. Maşının o da qapısını açıq qoyub. Mən də maşının qapısını açıq qoymuşam. Açar da üstündə. Açar da üstündə. Açar da knopkadır da. Açar da üstündə. O deməli minib mənim maşınımı gedməyib. O polislərə şikayət edib ki, mənim maşınımı uqon eləyiblər. Siz təsəvvür edirsiniz. Bəli. O bilməyib ki, mən səhv salmışam maşını. Mən cəmaatın maşını. Bax, bu şoxdur, həqiqətən də. Mən buradan Gülnar xanım sözünə qüvvət. Bütün bizim dövlət yolu polislərini salamlayıram. Biz də salamlayırıq. Bəli, var olasınız. Yəni, çox sağ olsunlar bizim polislərimiz. Başa düşdü ki, bu anlaşılmamazlıqdır. Həmin saniyədə də xahiş elədilər, məni mindirdilər taksiyə, məni yola saldılar, həmin ora. Öz araba oynayan. Bəli, dəniz qırağına getdim, gördüm mənim yazıq maşınım. Necə qalıb orada elə də qalıb, qapısı da açıq. Maşınımı götürdüm, gəldim. Ağla sığmayan bir şeydir. Bəli, bəli, həqiqətən də bu yaxınlarda baş verir. İnansın ki, mən doğrudan da şokda idim ki, mən necə başqa adam maşını söylüyorum. Özü ki, deyirəm, nə yaxşı, mənim elə bil benzinim biraz az idi. Polunu bak, fırra nə özün üçün. Təşəkkür edirəm, Gülnara xanım, əzizə var bir günə. Çox sağ olun. Minnətdarım, əyləş zəhmət olma, təşəkkür edirəm. Yaxşı, sən bu balaca boyunla, qamətünlə neyini yiyəcəksən, bizi şoka sala biləcəksən? Mən də istəyirəm sizi şoka salım. Hazırsınız? Bəli, canlı-canlı. Gözümdə gəl, qəlbində arzum ikən Bu həsrəti daşıyıram, sensiz daşıyıram Mən bir tərəfə yaşayıram, sensiz yaşayıram Ki sənə nigaranam, sənə nigaranam Ömür ötür keçir, aram aram Heç bilmirsən bəlkə, yox amaram Yalnız səni soruşaram Açına səndə nigaranam Ömür ötür keçir Oh
eşlik olsun değerli musikiçilerimize. Çok sağ olun. Ay Çınar, senden bir geldin. Gelemem ezlerim. Bugünkü şokumuz da belə başa çatdı. Yaddan çıxarmayaq. Hər bazar günü 22:00-dan düz 12-yə qədər. Üçüncü günlər onun yarısından düz 12-nin yarısına qədər sevimli kanalda mən, Çingiz Əhmədov, hər birimizi dostlarımla bərabər şoka salıram. Bugün bu qədər deyirəm. Avenue Hotel'ə dərin təşəkkürümü bildirəm, mənim əzlərim. Heydər Əladır, yaxşıdır. Getdik. Bugün deyib bu qədər. Gələn həftəyə qədər arzularımız çin olsun.